Dropshipping də məhsul araşdırmanın önəmini hər birimiz bilirik. Amma bəzi alətlər var ki, bunlar həm bahalıdır, həm də vacib alətlərdir. Ona görə də bir çox dropshipperlər məhsul araşdırmanda bu alətlərdən istifadə edə bilmirlər. Mən də elə buna bir həll yolu tapmaq istəyirdim və nəticədən maraqlı bir məhsul araşdırma yöntəmi tapmışam. Bu məhsul araşdırma yöntəmi həm pulsuzdur, həm də digərlərindən heç də geridə qalmır. Elə isə gəlin baxaq. Deməli, ilk növbədə bizim bir TikTok hesabına ehtiyacımız var və TikTokda bəzi hesablar var ki, və bəzi axtarış sözləri var ki, bunları axtarıb yoxlayacağıq. Bunun fərqi yoxdur. Sizin TikTok hesabınız Azərbaycan asılmış da ola bilər. Ya da hər hansı xarici bir ölkənin TikTok hesabı da ola bilər. Biz təkcə bizim istədiyimiz tərzdə videolar paylaşan səhifələrə baxacağıq. TikTok-a gəldikdən sonra burada axtarış yerinə yazırıq ki, Exposing Dropshipping Sales. Bu nə deməkdir? Yəni dropshipping satışlarını ortaya çıxarmaq, üzə çıxarmaq. Tərcüməsi budur. Axtarışı verəndən sonra burada önümüzə çoxlu videolar çıxır və videolara ilk növbədə baxanda bunu görə bilirik ki, hər hansı dropshipperləri var və həmin dropshipperlərin mağazalarını başqa insanlar götürürlər, ShopHunter'da, Dropship.io'da həmin mağazaları analiz edirlər və onların satışlarını sizə göstərirlər. Bunun bir üstün cəhəti ondan ibarət ki, birincisi burada paylaşılan məhsulların dropshipping məhsulu olduğunu bilirik. İkinci növbədə artıq həmin məhsulların burada satışı göründüyünə görə bir də gedib Dropship.io'dan, ShopHunter'dan axtarıb tapmağa ehtiyac yoxdur və üçüncü növbədə də həmin məhsulları kimlər satır və hansı sayt adı altında satır, bunları görə bilirik. İndi bir başqa videoya baxın. Bu məsələn 2.8 milyon baxış gəlmişdi bu videoya. Bunu da biraz qabağa verim. Bunu da səhifəsini kopyaladı. İndi ShopHunter-a yapışdıracaq və satışları görə biləcəyik. Burada müəyyən bir satışlar görünür. İndi belə eləyəcəyik. İlk növbədə həmin səhifəni tapmaq lazımdır. Videoya baxanda artıq görə bilirik ki, bu səhifənin adı Long Tank-dir. TikTok-a yenidən daxil oluram. Buradan Long Tank adında, yəni bu mağaza adını kopyalayıram. Bunu da paylaşanda rəsmi səhifəsi çıxdı. Hal-hazırda 500 mindən çox izləyiciləri var. 11 milyondan çox like var. Bu çox güman ki, bu satış əldə edir. 29 milyon, 22 milyon satış gələn videoları var. Bunlar çox güman ki, orqanik yolla da öz mağazalarına trafik seçdilər və satış həyata keçirdilər. Bu məhsul çox güman ki, üzücüsüləri və yaxud üzməyə maraqlı olan insanları cəlb edən məhsuldur. Burada yuxarıda bunların saytı olmalıdır. Həmin sayta gələndə artıq bilə biləcəyik ki, bu hansı məhsuldur. Open anyway deyirəm. Belə, artıq product page-i də burada rahat şəkildə görə bilirik. Burada məhsul haqqında məlumatlar var. Aşağı CNN-də burada çoxlu məhsullar var. Yəni Long Tank adında bu marka adı altında çoxlu məhsullar var. Burada review-lar var. Tipik bir dropshipping mağazası. İndi yuxarı hissəyə gəlirik. Artıq bizim əlimizdə nə var? Məhsulun səhifəsi var. Yəni buradan həmin məhsulun kreativləri bizdə var. Daha sonra məhsulun product page-i var. Yəni məhsulun product page-ini özümüz hazırlamaq istəsək, bunlara istinad edib həmin product page-ə uyğun olaraq bir səhifədə özümüz hazırlaya bilərik. View all deyirəm, bütün məhsullara baxmaq istəyirəm. Görün burada hansı məhsullar var. Bizim önümüzə çıxan bu məhsul idi. Bu məhsulun product page-inə baxaq. Tək olaraq belə görünür, çox sadə bir şəkildə dizayn ediblər. İndi gəlin fərqli bir məhsul yoxlayaq. 300 min izləmə gələn belə bir məhsul var. Bu məhsulu çox güman ki, hamı tanıyır. Bunu biraz irəli verirəm. Buradan linkini kopyaladı, yapışdırdı. Burada satışlar olduğu görünür. İndi yenə həmin məhsulun saytını götürəcəm. Humi Drop adında bir səhifədir. Gəlirəm bura. Humi Drop yazıram. Axtarışa verirəm. Axtarışa verəndən sonra elə ilk səhifədə çıxır. Daxil olurum səhifəyə və bunların saytına gedirəm. Sayta gələndə elə birbaşa həmin məhsulu görmüş oluram. Başqa bir məhsul artırı var bu arada. Və bu da bizim məhsulumuzun product page-i. Buradan eynə bilərik. Həmin məhsulun üzərində bir dəfə basa bilərik. Bundan əvvəlki videolarda sizə göstərdiyim bir alət var idi. Burada da görə bilərsiniz. Həmin aləti AliTools adında bir alətdir və buradan artıq AliExpress-də həmin məhsulu tapmağa imkan verir. Bu şəkli birbaşa AliExpress-ə göndərir və AliExpress-də buna bənzər məhsulları bizim önümüzə çıxarır. Məsələn, ən çox sifariş gələnə baxaq. 225 sifariş. Budur. AliExpress-də bu məhsul hal-hazırda satılır 16 dollar 51 sentə. Burada isə bunlar satırlar bunu təxminən 50 dollara olmalıdır. İndi dollarına baxacaq. Hə, 49.99-a. Yəni 16.51-dən alırlar, 49.99-a burada satırlar. Burada hətta məhsulun özünü də tapmağa belə bir şansımız var. Bu məhsulun satıldığını biz alətlər vasitəsilə görə bilirik. Yəni burada bu videoların məqsədi ondan ibarətdir ki, bu şəxslər həqiqətən də həmin məhsulların saytına daxil olurlar. Bizim edəcəyimiz şeyləri bizim əvəzimizə edirlər. Saytı götürürlər, ShopHunter-a, Dropship.io-ya yapışdırırlar və ondan sonra çıxan nəticələri bizə göstərirlər. Bu nəticələr bizə əslində yetərlidir, amma bunları görəndən sonra məhsulun satılıb-satılmadığına daha da əmin olmaq üçün növbəti bir addım var, onu həyata keçirəcəyik. Həmin mərhələyə keçməzdən əvvəl isə sizə Viralocom Ads-dən bəhs etmək istəyirəm. Bu sayt ümumilikdə 30 milyona yaxın satış həyata keçirən reklam videolarının və kreativlərinin saytıdır. Sayt daxilində video reklamlar, şəkilli reklamlar, UGC reklamlar,
animasiyalı reklamlar hazırlamaq mümkündür və hər bir reklam növünün də bizə uyğun olaraq burada örneğini veriblər ki, biz bu reklamları necə hazırlayırıq. Evlilikli sayta daxil olanda ilk növbədə bu söz diqqətimizi çəkir, proven to convert sözüm. Yəni bu sayt vasitəsilə hazırlanan videolar və reklam kreativləri ümumilikdə 30 milyon dollardan çox satış həyata keçirib və artıq insanlar bilirlər ki, reklamları necə hazırlamaq lazımdır, hansı şəkillər və hansı videolar insanların diqqətini daha çox cəlb edir. Aşağı sayındıqda burada tanınmış dropshipperlərin bu sayt haqqında reviewlarını görə bilirik ki, çox şüman ki, onlar da öz videoları üçün bu saytı istifadə edirlər. Və biraz daha şəvəndikdə isə burada həmin videolar vasitəsilə əldə olunan satışları görə bilirik. 3000 dollar, 5000 dollar, 200 dollar, 34 min dollar və müxtəlif rəqəmləri burada görmək mümkündür. Qiymətlərə baxmaq üçün isə buradan paşetlərə gələ bilirik. Məsələn, video ads, yəni video reklamlar paşetini istəyirik. Buradan paşetlərə basırıq. Və artıq həmin videoların bizə neçəyə başa gələcəyini görə bilirik. Buradan VIP sözünə basanda ətraflı məlumat ala bilirik. Aşağı sayındıqda burada aylıq 50 dollar qarşılığında biz 75% bütün video paketlərinə indirim qazanmış oluruq. 30% UGC, yəni User Generated videolara indirim qazanmış oluruq. Həftə sonları belə çatdırılma edirlər. Mail support hissəsi var bizdə. 24 saat ərzində reklamınızı çatdırırlar. 24 saat ərzində revisionları çatdırırlar. Və VIP Ecom Discord qrupuna üstəlik həftəlik mentorluq zəncirlərinə qoşulmuş olursunuz. Aşağı hissədə VIP abunə bəziləri həmin sayt haqqında öz məlumatlarını veriblər. Əgər sizin də videolar hazırlamaqda, reklam kreativləri hazırlamaqda çətinliyiniz varsa, birbaşa viralcom.com-a daxil olub, üstəlik mənim verdiyim linkdən daxil olaraq mənim verdiyim kodu istifadə edib, endirilmiş şəkildə bu xidmətlərdən yararlana bilərsiniz. Bütün linkləri və kodları şərh və açıqlama hissəsinə yerləşdirmiş olacağam. İndi isə biz davam edək. Deməli bu məhsulun satıldığını gördük, amma dediyim kimi bizə daha bir şey lazımdır ki, əmin olaq ki, məhsul həqiqətən də satılır. Və bu da reklamlardır. Əgər bu məhsula davamlı şəkildə reklamlar verilirsə, demək olar ki, həmin məhsul satılır və bunu da hardan kontrol edə bilərik? Biz bunu Facebook Ads Library-dən və TikTok Ads Library-dən kontrol edə bilərik. Buradan aşağı seçənəndə ölkələri tümü olaraq seçirəm, yəni bütün ölkələrdəki reklamlar görünsün və tüm reklamlar görünsün. İndi mən bura markamın adını yazmalıyam. Humi Drop sözünü kopyalayıram və bu hissəyə yapışdırıram. Axtarışa verəndə elə bu məhsulun reklamlarını görə bilirik. Bu azda burada təxminən 6-ya yaxın reklam var və indi filtrlər hissəsindən bu reklamları dəyişəcəm. Aktiv və aktiv olmayandan çevirib sadəcə aktiv reklamları görməyi istəyəcəm. Bunu basandan sonra hal-hazırda aktiv reklamları görürük. Və bunu da görəndən sonra artıq rahatlıqla deyə bilərik ki, bu məhsul satılır. Çünki aktiv şəkildə reklam var və buradakı videoda biz həmin satışları görmüşdük. Beləcə ən qısa yoldan, ən rahat vasitə ilə biz sata biləcəyimiz məhsulları tapa bilirik. Məsələn, bu videonu izləyəndən sonra həmin səhifənin özünə daxil ola bilərik. Yəni, əgər bu şəxs bu videoları paylaşırsa, deməli, bu videolardan onda çıxılar. Səhifəyə də daxil olanda görə bilirik ki, müxtəlif şəkildə videoları paylaşır. Məsələn, bu məhsulun videolarını paylaşır, bu məhsulun videolarını paylaşır, bu məhsulun videosunu paylaşır və önünə çıxan dropshipping məhsullarının belə videolarını paylaşmış olur. Bunu dayandırdım, elə buradan səhifənin özündən Artopad adında bir markanın olduğunu görürüm. Elə bunu burada yaza bilərim əslində. Hal-hazırda aktiv reklamları yoxdur və bir də TikTok Ads Library-də yoxluyum. Axtarışa verəndə heç bir bu məhsulun videosunu reklamını görə bilmirəm. Deməli, bu məhsul elə də hal-hazırda satılan bir məhsul deyil. Beləcə, son olaraq hər şeyi ümumiləşdirim. İlk növbədə biz TikTok-a gedəcəyik. Bəs elədiyim bu axtarış sözlərini oraya yazacaq. Bunu fərqləşdirmək də olar. İstəsə ChatGPT-yə deyib, sizə buna bənzər fərqli axtarış sözləri vermələrini istəyə bilərsiniz. Və bundan sonra axtarış sözlərini yazırıq, videolara baxırıq. Həmin videolardan, həmin video daxilində göstərilən brendləri tapırıq, onların səhifələrini tapırıq və daha sonra həmin səhifələri, həmin brendləri Facebook Ads Library və TikTok Ads Library-də kontrol edirik. Əgər bizə göstərilən məhsul üçün hal-hazırda aktiv bir reklam varsa, həmin məhsulu nəzərə almaq lazımdır, qeyd eləmək lazımdır və ilərki dönəmdə də fərqli analizlərdən keçirib yenidən yoxlaya bilərik. Beləcə daha bir videonun sonuna gəlmiş olduq. Ümid edirəm ki, sizlər üçün faydalı oldu. Evet, videolarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.